Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bir neçə ay evvel Rusiyanın təbliğat dairələrinə yaxın mənbə adının çəkilməməsi şərtilə bildirib ki, Fransa hökuməti ilə Yevgeni Prigojin arasında Wagner muzullarının bir hissəsinin dünyanın başqa bir yerində istifadə oluna biləcəyinə dair müəyyən razılaşma var. Son illərdə Fransanın xüsusi cənfəşanlıqla hərbi yardım göstərmək istədiyi yalnız bir ölkə var, Ermənistan. Digər tərəfdən öz əli ilə məhvinə imza atan Wagner'in bundan sonra Rusiyada baş qaldıra biləcəyi real görünmür. 25 minlik şəxsi heyətə malik olan ordu isə harasa yerləşməlidir. Bu baxımdan Fransa və Rusiya hansısa formada razılığa gələ və Wagner'in bir hissəsini doğrudan da sərhədimizə göndərə bilər. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog Elxan Şahinoğlu isə öz Facebook hesabında qeyd edib ki, Wagner muzlu qruplaşmasının üzvlərinin Suriya, Liviya, Cad və Ukraynadakı müharibələrdə iştirakları ilə yanaşı Qarabağdakı döyüşlərdə də erməni separatçılarına dəstəyi barədə məlumatlar var. Wagner'in Rusiyada xaos yaratmaq və Kremlə qarşı durması fonunda Rusiyalı muzluların erməni separatçıları ilə bağlılığı diqqət çəkib. Wagner qruplaşmasının keçmiş üzvlərindən Viktor Ognev 2-ci Qarabağ müharibəsindən bir neçə gün sonra Rusiyanın Novaya qəzetinin verdiyi müsahibəsində öz hərbi şirkətin 500 muzlusunun Qarabağa gəldiyini və bölgənin şimalında Azərbaycan ordusu ilə savaşdığını bildirmişdi.